Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib. Türkiyəli müğənni Ceylanın son halı görənləri təəccübləndirib. Sfera az xəbər verir ki, kiçik Ceylanı adı ilə tanınan müğənninin üz çizgiləri botokslardan sonra tanınmaz hala düşüb. Sənətçinin görünüşü sosial media istifadəçiləri tərəfindən bəyənilməyib və tənqid olunub.